İki vəzifə ki, müsəlmanların boynunda var. O, əmr bi məruf və nəhyəz münkərdir. Əmr bi məruf və nəhyəz münkər, yəni insanların, müsəlmanların vəzifəsidir ki, digərlərini xeyir işlərə dəvət eləsinlər və pis işlərdən çəkindirsinlər. Ancaq fərdi ibadətlə kifayətlənmək olmaz. İnsan özü yaxşıdırsa, işi bitmir. Gərək digərlərini də öz yoluna dəvət eləsin və baş verən hadisələrə, cəmiyyətdə baş verən hadisələrə biganə olmasın. Bu iki vəzifə insanlar üçün çox mühümdür ki, insan həm özü düz yolda olsun, həm çalışsın başqaları düz yolda olsun, düz yola hidayət olsun bunun vasitəsilə. Bu mühüm vəzifədir və Quran da bu vəzifəyə bir çox yerdə işarə edib. Buyurur, sizin içinizdə gərək bir dəstə insan olsun ki, onlar başqa insanları düz yola dəvət eləsinlər, xeyrə çağırsınlar, haqq yola çağırsınlar və pis işlərdən çəkindirsinlər. Əgər bir cəmiyyətdə günah və zülm varsa və o cəmiyyətdə yaşayan mömin insan bu günaha və zülmə etiraz eləmirsə, öz davranışı ilə, əxlaqı ilə, dəvəti ilə, insanları haqqa çağırmaqla, o zaman günahkarlara gələn bəla bunun da halına şamil olacaq. Bəla gələndə ancaq günahkarlara gəlmir, həm də günaha biganə olan möminlərə də gəlir, onları da əhatə edir. O salihlər ki, günaha biganədirlər, günahın qarşısını almağa çalışmırlar, onların da halına şamil olacaq. Əzab onları da əhatə edəcək. Bəla ancaq pislər üçün gəlməyəcək. Hər hansı bir fəsad, günah cəmiyyətdə varsa, ancaq günahkarlar məsuliyyət daşımır, möminlər də məsuliyyət daşıyır. O günaha biganə olan möminlər də. Bəzi insanlar üçün din budur ki, yəni, harada ki, mənə bir ziyan yoxdur, baş ağrı yoxdur, ora qədər mən dindaram. Amma elə ki, birinə bir söz deyəcəm, məsələn, azı söz eşidəcəm, hansısa bir nəyimsə əlimdən çıxacaq, o zaman dindarlığın sərhəddi qutarır, bitir. Bəzi insanlar namazdan təhlükə yoxdur deyə namaz qılırlar. Sabah namaz qılmaq da təhlükəli olsa namazı da tərk edir. İmam Hüseyin ağanın sözü var, Aşurada, Məhərrəmdə çox demişik. Buyurur, insanların çoxu dünyanın quludur, din isə dillərində gəzir. Dinin hesabına yaşadığı vaxtda dindardılar hamısı. Elə ki, yox. Din üçün nəsə eləmək lazımdır, imtihan gəldi qabağa, İmam Hüseyin ağa özü buyurur, o zaman görürsən, dindarların sayı azalır. Nə qədər ki, dinin hesabına yaşayırlar, hamı dindardır. Amma bir gün dinə nəsə vermək lazımdır, imtihan gəlib, o zaman görürsən ki, dindarların sayı azdır. Hədisdə var, Allah iki mələyə əmr eləyir, bir qövmü həlak eləsinlər. Keçmiş peyğəmbərlərin zamanında Allah bəlaları açıq, şəffaf göndərərdi. Təbii hadisələr, zəlzələlər, görürsən bir qövmü göydən bəla nazil elərdi, daş yağdırardı. Necə zaman özü sadə idi, bəlalar da sadə idi. İndiki zamanın özü necə mürəkkəbdir, bəlaları da elə açıqdır, bir qədər mürəkkəbdir. O deməkdir, Allah da bəla nazil eləmir. Müasir dövrün bəlaları da biraz fərqli bəlalardır ki, o ayrı mövzudur ki, hədislərdə var, insanlar təzə günah eləyəndə Allah da təzə bəlalar göndərər. Keçmişdə olmayan bir günah icad eləyirlər, maşallah bəziləri bu işdə mahirdirlər. Ki, yeni günahlar icad eləyirlər, təzə günahlar eləyirlər və təzə günahlar elədikcə də Allah təzə bəlalar göndərir. Keçmişdə belə idi ki, Allah təbii hadisələrlə bəla nazil edirdi. Buyurur, iki mələyə əmr eləyir, gedin filan şəhərin əhalisini məhv eləyin, həlak eləyin. Mələklər enirlər, nazil olurlar yerə, görürlər ki, bu şəhərin içində, ya kəndin içində bir nəfər salih, üzü nurlu, gözəl bir mömin var. Bunlar görür, deyir, yəqin ki, buna bəla nazil olmaz. Bu cür mömini biz necə həlak eləyək? Mələklərdən biri deyir ki, inanmıram ki, bəla hökmü buna da nazil olar. O biri mələk deyir ki, Allahın hökmünü gərək icra eləyək. Deyir, yox, bəlkə də Allah hökmündə bir dəyişiklik var. İstəyirəm Allahın özündən soruşam. Gəlir deyir, ilahi, bu mömin bəndəvi də
bu günahkarlarla bir yerdə həlak eləyim? Buyurur, bəli, bəla hökmü hamısına aiddir. Mələk soruşur, nə səbəbdən? Axı, bu çox nurani adamdır, mömin adamdır, ibadətlə məşğuldur. Bəs nə səbəbdən? Allah buyurur, o səbəbdən ki, indiyə qədər mənim dinimə görə bircə dəfə qəzəblənməyib, bircə dəfə üzü qızarmayıb, qəzəblənməyib, günaha görə hirslənməyib. Həmişə deyirlər, səbr elə, İslam qəzəbin əleyhinədir. Amma bir neçə yer var ki, orada qəzəblənməmək günahdır. O da budur ki, zülm ola, fəsad ola, nahaq ola, haqsızlıq ola, orada deyəsən, yox, səbr lazımdır, bu səbrin yeridir. İmam Hüseyin ağanı kim öldürdü? Hamı bilir ki, Yezid öldürdü. Və Yezid əmr verdi İbn Ziyada, İbn Ziyad Ömər Sədə, Ömər Səd o qoşuna, onlar bir-bir bu cinayətdə şərik oldular. İndi qiyamət günü olanda İmam Hüseyin qatillərini çağıracaqlar. İmam Hüseyin qatillərini çağıracaqlar, birinci Yezid gələcək. Sonra gələcək o aşağılar, kimlərə ki əmr eləmişdi. Ondan sonra bilirsiniz kimlər gələcək? O kəslər gələcək ki, döyüşdə iştirak eləmədilər. Yezidin qoşununda da dördülər, evlərində oturmuşdular. Amma Yezidin İmam Hüseyni öldürməsinə etiraz eləmədilər. Onlar da Yezidin dəstəsində gələcək. Bununla da siyahı bitməyəcək. Zaman keçib 20-ci əsrdə, bugün də kimlərsə zülmə etiraz eləmirsə, elə bil İmam Hüseyin ağanın qanına şərikdilər. İmam Sadiq dövrü idi, bir nəfər Küfədən gəlirdi. İmam Sadiq dövründə. Dedi, Küfədə vəziyyət necədir? Dedi, danışdı. Dedi, atam Hüseynin, babam Hüseynin qatillərinin vəziyyəti necədir? Dedi, ağa, indiki zaman hara, o zaman hara, indiyə qatillərdən heç kəs qalmayıb. İmam Sadiq buyurdu ki, indiki Küfəlilər də elə o Küfəlilərin əməlinə şərikdilər. Çünki onların əməlinə razıdırlar bunlar. O əməllərə razıdırlar. İmam Hüseyin ziyarətində lənətlər var. Allah lənət eləsin o dəstəyə ki, eşitdilərsən şəhid olmusan və etiraz eləmədilər. Ancaq öldürənlər məsuliyyət daşımır. Öldürənlərin qabağını almayanlar da məsuliyyət daşıyır. Zülmün qabağında dayanmayanlar da İmam Hüseyin ağanın ölümünə görə, şəhadətinə görə məsuliyyət daşıyır. İmam Hüseyin əleyhissalamın qiyamı, mübarizəsi hansı səbəbdən idi? Buyurur, iki vəzifəni yerinə yetirmək üçün mən inqilaba qalxdım, qiyama qalxdım. Bu hansı vəzifədir? O, əmr biməruf və nəhyəz münkər vəzifəsidir. Yəni, insanları xeyrə dəvət eləyib, pis işlərdən çəkindirmək üçün mən bu mübarizəni başladım. Gör, bu iki vəzifə nə qədər mühümdür ki, İmam Hüseyin əleyhissalam kimi insan bu iki məqsəd üçün canından keçməyə hazırdır. Görün, bu vəzifələr nə qədər mühümdür. Ki, İmam Hüseynin canı çox əziz candır. Allah yanında, Peyğəmbər yanında İmam Hüseyin canlı din idi, dinin mücəssəməsi idi. İmam Hüseyin öz canını bu hədəf üçün verirsə, görün, əmr biməruf və nəhyəz münkər nə qədər böyük hədəfdir, nə qədər böyük məqsəddir. Əmr biməruf və nəhyəz münkər eləmək istəyən insan, digər insanları xeyrə dəvət edib, pis işlərdən çəkindirmək istəyən insan ən birinci məsələ budur ki, sözü deməmişdən əvvəl, başqalarına çatdırmamışdan əvvəl özü əməl eləsin. Bu çox mühümdür. Sizlər istəyirsiniz, birincisi bunu deyim ki, hamımızın vəzifəsidir ki, insanlara dini düzgün tanıtdıraq. Bizim hamımızın vəzifəmizdir. Elə bilməyin, bu ancaq minbərdə oturub danışanların vəzifəsidir. Hər bir insan öz həddində yolunu tanımalı və başqalarına tanıtdırmalıdır. Amma burada ən əsas məsələ budur ki, insan gərək özü əməl eləyə. Özü əməl eləyə ki, başqalarına təsir qoyur.